eləməsəydi belə eləməkdir. Yəqin sən var olanda qaçırsan, qucağında oturursan, nağara çalırsan, zurna çalırsan. Nə bilirsən? Mənim kiminləsə varına ehtiyacım var. Şükür Allah, özüm qazanıram. Mən heç kəsə ehtiyacım yoxdur. Heç kəsdən də asılı deyiləm bu həyatda. Şimdi. Heç bir kişinin əlinə də baxacaq qədər səviyyəsiz deyiləm bu dəqiqə. Başa düşdün, mən sən deyiləm. Öz ayaqlarım üstü durmağı bacaram mən. Çuşka. Mən sən deyiləm. Güdüm ki, nə verəcək bugün mənə? Mən varlı oğlan hərləyirəm. Neyin namaz mən varlı oğlanı? Günün 24 saatı burada otursam, axşamı 300 dollardan çox pul qazanaram mən. Hamda bir oğlanın qazanmadığını qazanıram mən burada otursam bütün günü. Mən takmışam kafayı, izləyici düşdü, qalxdı, səhifəm spam düşdü, səhifəm o düşdü. Cəmaat qazananda mən oturub izləyici dərdi çəkirəm. Mən burada 24 saat oturum canlı yayında pul qazanım. Gör, mən burada pul qırıram, yoxsa yox. Kül sənin başına, sənin nəslində 10 dənə oğlan yoxsan, heç mənə kimi qazanmaz bu TikTokda. Oturub vaxtı-vaxtında oyunlarımı oynasam, ha. Mən varlı oğlan lazımdır, nə hər reyləm az varlı oğlanı. 5 ildir TikTokdayam. Bir dəstəkçi peşmandır giribsə kiməsə hədiyyə atmağa. Qaçırlar dəstəkçinin şəklini molluya. Mollu oxutdurur, bir dənə doğuzdurur, qoyur qucağına. İpotekiyə bir ev hazırdır. Oturub qriyyətdən danışırlar bütün günü, namusdan. Cəmaatın evli kişilərindən doğub balalayırlar. Gedirələrinə deyin, söz bizi, mən yox. 5 ildir buradayam.